Bundan öncəki videoda gözəllik anlayışımız ilə bağlı bir neçə faktdan nəzər salmışdıq. Getgedə sosial medianın təsiri ilə insanlar öz xarici görünüşlərinə daha çox zaman və pul ayırmağa başladı. Gəncəşdirən kremlər, detokslar, hətta estetik əməliyyatlar belə günümüzdə daha sağlam və daha gözəl bir görünüşə sahib olmanın tək yolu kimi görünür. Bəs bu cür vasitələrdən istifadə edərək daha sağlam, daha gənc bir dəriyə sahib olmaq mümkündürmü? Bu videoda canlıda bu suala cavab axtaracağam. İnsan dərisinin yaxından nəzər yetirsək görəcəyik ki, reklamda bizə göstərilən animasiyalar sadəcə bir yalandır. Hətta ən mükəmməl dəriyə sahib olduğunu düşündüyünüz insanın belə üzünə mikroskop altında nəzər yetirsək yağ təbəqəsinə, qırıqlara və burada yaşayan sayları heçsiz az olmayan dostlarımıza rast gələcəyik. Bəli, bu gördüyünüz dostumuz hər bir yetişkinin üzündə yaşayan bir canlıdır. Bizim dərimiz minlərlə bakteriya parazita, hətta virusları ev sahibliyi edir. Elm araşdırmalar sağlam bir dəri üçün bu dostlarımıza ehtiyacımız olduğunu göstərir. Lakin biz nə edirik? Dərimizə qulluq adı ilə epitermisiz zədələyir və kiçik dostlarımızı məhv edirik. İlk öncə dərimizin bizim üçün niyə bu qədər dəyərli olduğundan başlayaq. İnsanın ən böyük orqanı olan dəri immun sisteminin ilk barieridir. Bu bariyerin üst təbəqəsi epidermis, hüceyrə və yağlardan ibarət bir divardır və bir ay ərzində tam olaraq yenilənir. Epidermisin alt qismində yeni hüceyrələr yaranır və ölü hüceyrələr bədəndən atılır. Dərinin təbəqə ilə üstü örtülür və beləliklə o qurumaqdan və xarici təsirlərdən qorunur. Bəs biz nə edirik? Gözəl görünmək üçün bu yağ təbəqəsini yox edir və dərinin qurumasına səbəbiyyət veririk. Gələk dərimizdə yaşayan kiçik dostlarımıza. Milyon illər öncə dünyamızda mikroblar yaşayırdı. Hər yerə yayılmış bu mikroblar hal-hazırda bildiyimiz canlılığın varlığında önəmli rol oynayıb. Daha mürəkkəb canlılar yarandıqca bu kiçik dostlarımız bu canlıları özlərinə yova edib. Beləliklə atalarımız da bundan nəsibini alıb. Dərimizdə milyonlarla mikrob, parazit, viruslar, hətta həşəratlar yaşayır. İnsan bədəni onlar üçün mükəmməl bir biotopdur. Mikrobion ətraf aləm ilə kontaktımızdan hərd yaşadığımızdan, kim ilə zaman keçirdiyimizdən, ev heyvanına sahib olub-olmamamızdan asılı olaraq hər birimizdə müxtəlifdir. Məsələn, bu gördüyünüz dostumuz Bacillus subtilis. Ayaq təri ilə qidalanır və ayaq qoxusunun əsas səbəbçisidir. Biz bu qoxudan xلاص olmaq üçün onu məhv etsək, bu zaman ayağımıza göbələk və infeksiyalar yaranacaq. Günümüzdə ayaqda bir infeksiya çox da böyük bir problem olmasa da, atalarımız üçün bu ölümə bərabər idi. Belədirsə, bu cür infeksiyan qarşısını aldığı üçün bu günə qədər gəlib çatmamızı bu kiçik dostumuza borcluyuq. Staphylococcus epidermidis bədənimizin hər yerində rastladığımız bir dostumuzdur. İmmun sistemimizi gücə yardımı olan bu mikrob sözün əsl mənasında bir ölüm maşınıdır. Bizi xəstə edə biləcək mikrobları tapıb öldürmək isə onun peşəkar olduğu sahədir. Bura da deyəcəksən ki, antibiotikdən istifadə edərək də zərərli mikrobları öldürə bilərəm. Əslində haqlısan. Sadece unutmamam olduğun bir şey var. Antibiyotik bir atom bombasıdır. Qarşısına keçən hər bakteriyanı, bizim sağlamlığımız üçün əhəmiyyətli olan dostlarımızı da məhv edir və daha zərərli mikrobların yaranmasına, yəni mutasiyalara səbəb olur. Antibiyotikin yaratdığı bu mutantlar dünya səhiyyə birləşməsinin qeydlərinə görə 21-ci əsrin ən böyük problemlərindən biri olacaq. Növbəti videomuzda antibiotiklərlə bağlı danışacağam. Bu videonu da qaçırmamaq üçün abunə olmağı unutma. Başlıq mikrobsuz bir bədənə sahib olsaydı, nə baş verərdi? İlk öncə qeyd etmək lazımdır ki, təbiətdə belə bir canlı yoxdur. Sadə laboratoriyalarda süni şəkildə siçanlar yetişdirərək bu təcrübəni apara bilərik. Beləliklə, qarşımızda həyatı boyu mikroblə təmas etməmiş bir canlı var. Sözün əsl mənasında tər təmiz bir siçan. Lakin siçan çox uzun yaşaya bilmədi. Səbəb: mikrob olmadan immun sistemini qorumaq olan hüceyrələr P1-ə bir qarşı savaştı və səsinin ölümünə səbəb oldu. Günümüzdə uşaqlar həddindən artıq təmiz şəraitdə dünyaya gəlir və çox az miqdardə mikroblə təmas edir. Daha az mikrob immun sisteminin doğru çalışmamasına. Bu da allergiyalara, astma kimi xəstəliklərin günümüzdə rekor həddə gəlib çatmasının səbəb olur. Ən maraqlı faktlardan biri isə kənddə yaşayan uşaqlarda astma və allergik xəstəliklərin nadir anlaşılmasıdır. Bunun səbəbi uşaqların daha çox heyvanla kontaktda olması, bir çox meyvə və tərəvəz yumadan yeməsi olduq düşünülür. Bu sayədə bir çox mikrob bədənə daxil olur. Bu da həmin uşağın daha güclü immunit sisteminə sahib olmasına gətirib çıxardır. Bir neçə min öncə dini rituallar ilə həyatımıza girən su ilə yuyunma, bir təmizlik göstəricəsi olan həyatımıza girdi. Kəndlərdən şəhərə köç və daha çox insanın birlikdə yaşaması xəstəlikləri də özü ilə birlikdə gətirdi. Epidemiyalar milyonlarla insanın ölməsinə səbəb oldu. Belə, Avropanın nüfusunun 1/3-ünü məhv etdi. Amerikada hər 4 nəfərdən biri tuberkulozis səbəbi ilə dünyasını dəyişdi. Bu cür xəstəliklərin önləndə keçmək üçün 20-ci əsrdən bəri insanlar sabunlardan istifadə edir. İlk öncə sabunlar sadə paltarlarımızı yumaq üçün nəzərdə tutulmuşdu. Sonradan bədənimizi də təmiz tutmaq üçün bu cür vasitələrdən istifadə etməyə başladıq. Təbii ki, firmalar da bu fürsətdən istifadə edərək müxtəlif reklamlar ilə öz məhsullarını tanıtdılar. İnsanları xəstəliklərdən qorunmaq üçün çıxan sabunlar artıq bir status göstəricisi idi. Burada bizim Zəviş müəllim filmində yada salmasa olmaz. Nədir bu? Ay. Ay necə şeydir. Ay Allah. Neçə vaxt sabun üzünə həsrət qalmışdım. Haran tapmısan? Özüm düzəltmişəm. İyi xoşuna gəlir? 20-ci əsrin ortalarında Avropada hər evdə sabun gündəlik istifadə olunurdu. Sabunla hər gün bədənini yuyan Avropalılar ailə-kessizcə bədənlərində quruma və tez yağlanmadan şikayət etməyə başladılar. Unutmamalı olduğumuz bir şey var ki, sabun bir kimyavi birləşmədir və ilk hədəf olaraq tayıq, yəni bədənin təbii yağına hücum edir. Beləliklə epidermisə dəyən sabunlar zərərli maddələrin dermis qatına keçməsilə quruluğa və bir çox problemlərin yaranmasına səbəb olur. Günümüzdə gözəllik kremləri, nəmləndiricilər, peelinglər, sızanaq əleyhinə kremlər kosmetoloqlar tərəfindən bizə önərlidir. Araştırmaları isə bu cür kosmetik məhsulların dəriyə faydadan çox zərəri olduğunu göstərir. Bəs qırışlar? İlkincə dərinin qırışması çox normal bir prosesdir. Dermis qatında elastin və kollegen proteinlərinin illərçəsilə azalması qırışıqları gətirib çıxarır. Günaşığı, toksidlər, havanın kirliliyi dəridə daha tez qıcıqlamalara səbəb ola bilər. Melanin günəşin verə biləcəyi zərərləri minimuma endirməyə çalışır. Təbii ki, biz onu sabunla və digər vasitələrlə zədələməmişiksa. Bundan əlavə, dərin rəngi nə qədər azdırsa, melanin də dəridə o qədər azdır deməkdir. Bu da ağbəniz dəriyə mailik olan insanların günəş işığına qarşı daha həssas olmasına və dərilərinin elastikliyini daha tez itirməsinə səbəb olur. Baş bu qədər kosmetik məhsulu alıb dərimizi zədələyib, daha sonra kremlərlə dərimizi sağaltmağa çalışmaq nə qədər doğrudur. İnsanımın bu günə qədər gəlib çatmasında dəri ən böyük orqan olaraq önəmli bir rol oynayır. Dərinin təmizliyinə söz verirəm. Bu gün kosmetik məhsullar istifadə etməzdən öncə bir daha düşün. 40 yaşın altındasanssa, ən yaxşısı pilliklərdən uzaqdır və epidermis onsuz da 1 aydan bir yeniləndiyini xatırla. Sağlam bir dəri üzərində heç bir pürüzu olmayan və ya qırşsız bir dəri deyil əllərini sabunla yu, bədəninin qalan hissəsini isə balca dostlarımızın xidmətinə burax. Bu cür produktları verəcəyim pul ilə ətrafındakı insanlar ilə gözəl zaman keçir. Stress səviyanı aşağı sal, qidana, yuxuna, idmanına, yaşadığın mühitə fikir ver. Çünki bu sadaladıqlarım bu kremlərdən daha çox dərininə təsir edir. İnsanlıq olaraq mükəmməl bir dəriyə sahibik və elə bu səbəbdən heç bir kosmetik məhsula ehtiyacımız yoxdur. Bu günlük məndən bu qədər. Videonu bəyənmə, abunə olmağı və dostlarınla bölüşməyi unutma. Özündən mütləq